Zaporojye vilayətinin işğal altında olan Meltopol şəhərində işğalçı Rus ordusunun hərbi bazasının vurulması nəticəsində 200 Rus hərbiçisi məhv edilib, 300-ü yaralanıb. Bu barədə məlumatı şəhər meri İvan Fedorov açıqlayıb. Hərbi bazada yerləşən aerodrom da məhv edilib. Sağ qalan işğalçılar hərbi bazanın ərazisini tərk edib. Qalan texnika isə meşə massivində gizlədilir. Şəhərdə ümumilikdə 1000-ə yaxın işğalçı Rus əsgərinin qaldığı deyilir.